2021-ci ilin dekabr ayının 26-sında Şəmkir rayon polis şöbəsinin Kür polis bölməsinə rayonun qapalı kəndində yerləşən fermalardan birində yanğın olması barədə məlumat daxil olub. Polis əməkdaşları hadisə yerinə gələrək müvafiq araşdırmalar həyata keçirib. Araşdırmalar zamanı məlum olub ki, fermadakı otaq yası naməlum şəxs və ya şəxslər tərəfindən yandırılıb. Keçirilən təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində vətəndaşa məxsus ümumi dəyəri 190.000 manat olan 60.000 ədəd arpa və yomunca ot bağlamalarını yandırmaqda şübhəli bilinən qapanlı kənd sakini Abbas Heydərov saxlanılıb. Saxlanılan şəxs ifadəsində fermer sahibinin kirvə qohumluğundan imtina etdiyinə görə hadisəni törətdiyini etiraf edib. Hə, mən onun oğlunu oğruma kirvə tutmaq istədim. Yəni cəmi 3-4 ay müddətinə vəsələn təyin etdim. Danışdım, barışdım. Dediyəcənə olaraq çirbə problem yoxdur. Kən doğru sanam da burada işləyisəm. İrə oldu şeylədi C27 ilə şey eləmədilər, razlaşmadılar. Oğul 7 oxumaq kursa, oldu ki mən də ağlım çıxdı, oyanıb ona gəlir. Yandan oğmaylarla çox peşman olmuşam. Mən istəməzdim ki bu olmasın. Fakla bağlı cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.